Salam dəyərli dostlar, mən Cəmil Əliyev kanalında hər birinizi xoş gördük və bugünkü dərsimizdə biz ingilis dilində in, on, at sözönlərini öyrənəcəyik dəyərli dostlar. Əgər hazırsanızsa başlayaq. İlk öncə dəyərli dostlar, in sözünü ilə başlayırıq. Bizim dilimizə içində və ya dadə, yerlik hal şəkilçisi kimi tərcümə olunur. Təbii ki, bu ingilis dilində bu mənada şəkilçi deyil, söz önüdür. Yəni sözün önündə gəlir dəyərli dostlar. İndi isə onlara nümunələrdə baxaq. For example, in a bag, çantada, in a box, qutuda, in a room, otaqda, in the water, suda, in a building, binada, binanın içində, in a car, maşında, in a taxi, taksidə, in the bottle, butulkada, in a shop, mağazada, in a wallet, pul kisəsində, dadə şəklində tərcümə olan formasına da fikir verək dəyərli dostlar. In a city, şəhərdə, in a town, qəsəbədə, in a garden, bağda, in Azerbaijan, Azərbaycanda, in Baku, Bakıda. Təbii, yəni bir ölkə və ya bir şəhər adda gələ bilər indən sonra. In a street, küçədə, in the world, dünyada, in the sky, səmada, in the garage, qarajda, in a house, evdə, in a flat, in an apartment, yəni bu da mənzildə deməkdir dəyərli dostlar. Gördüyünüz kimi burada dadə kimi tərcümə edirik bunları. İndi isə daha çox nümunəyə fikir verək dəyərli dostlar. In the kitchen, mətbəxdə, in the living room, qonaq otağında, in the cupboard, qab şkafında, in the bedroom, yataq otağında, in the bathroom, hamam otağında, in a bank, bankda, in an office, ofisdə, in a factory, fabrikdə, in the river, çayda, in the sea, dənizdə. Cəhətlər üçün də dəyərli dostlar indən istifadə edirik. For example, in the north, şimalda, in the east, şərqdə, in the south, cənubda, in the west, qərbdə. Dəyərli dostlar, eyni zamanda bir yerin qərbində, şərqində deyəndə də yenə də indən istifadə edirik. For example, in the west of Baku, Bakının qərbində. In the country, ölkədə, in a village, kənddə, in the pool, üzgüçülük hovuzu deməkdir. Hovuzda mənasına verildi. In Bond Street, Bond küçəsində, məsələn. In your hand, əlində deməkdir. In a line, in a row, in a queue. Hər üçü cərgədə, sırada deməkdir dəyərli dostlar. In a picture, in a photograph. Hər birisi şəkildə deməkdir, fotoda deməkdir. In a mirror, güzgüdə. In a book, kitabda. In a newspaper, qəzetdə. In a letter, məktubda. In bed, çarpayda. In hospital, xəstəxanada. In prison, həbsxanada. Dəyərli dostlar, bunlardan ümumi söz gedirsə, article işlənmir gördüyünüz kimi. In the middle of, ortasında. In the center of, mərkəzində deməkdir. In the corner of the room, otağın küncündə deməkdir. In the front of the car, məsələn, maşında qabaqda. In the back of the car, maşında arxada deməkdir. In your mouth, ağzında. In the rain, yağışda. In the shade, kölgədə. In the sun, günəşdə. In the snow, qarda. In bad weather, pis havada. In the dark, qaranlıqda. In the open air, açıq havada. In the sand, qumda. In cash, nəqd pulla. In ink, mürəkkəblə. In pencil, karandaşla. In figures, rəqəmlərlə. In words, sözlərlə. In block letters, böyük hərflərlə. In front of, önündə. In the front row, ön cərgədə deməkdir dəyərli dostlar. İndi isə dəyərli dostlar, on sözünə baxaq.
Və on sözünü dilimizə üstündə, üzərində və ya dadə mənasında tərcümə olunur, dəyərli dostlar. İndi isə onlara nümunələrdə baxaq. Məsələn, on a table, masanın üzərində. On a shelf, rəfdə. On the ceiling, tavanda. On the wall, divarda, yəni divarın üzərində. On the balcony, balkonda. On the floor, döşəmədə və ya döşəmənin üzərində. On a door, qapının üzərində. On a tree, ağacın üzərində demək dəyərli dostlar. İndi isə dadə kimi tərcümə olunan versiyalarına baxaq. On a bus, avtobusda. On a train, qatarda. On a plane, təyyarədə. On a ship, gəmidə. On an island, adada. On the left, solda. On the right, sağda. On a farm, fermada. İndi isə daha çox nümunəyə fikir verək dəyərli dostlar. On the ground, yerdə. On your nose, burnunda, yəni burnunun üzərində. On a page ya da on a page 5, səhifə 5-də, yəni səhifənin üzərində. On the board, lövhədə. On a map, xəritədə. On a list, siyahıda. On a menu, menyuda. On a plate, boşqabda. On the first və ya on the second floor, yəni birinci, ikinci və s. mərtəbədə demək dəyərli dostlar. On a river, çayın üzərində. On the way to, harasa gedən yolun üzərində. On a road, yolda. On the sea, dənizin üzərində. On the coast, sahildə. On a bike, velosipetin üzərində. On a motorbike, motosiklın üzərində. On horse, atın üzərində. Əslində burada bir article olmalı dəyərli dostlar. On a horse, atın üzərində. On the corner of the street. On the corner of the street, küçənin tinində deməkdir dəyərli dostlar. On the grass, çəmənliyin üzərində. On a chair, stulun üzərində. On a bench, skamyanın üzərində. On the bottle, butulkanın üzərində. On your shirt, köynəyində. On a roof, damda. On the envelope, zərfin üzərində. On the back of the book və ya letter, yəni kitabın və yaxud da məktubun arxasında. On the front of the envelope, bu isə zərfin önündə deməkdir dəyərli dostlar. Digər ifadələrə də fikir verək. On a holiday və ya on a vacation, tətildə deməkdir. On a journey, bu da tətildə deməkdir. Adətən bu gəmi ilə gedilən tətili deyirlər. On a travel, səyahətdə. On a business, işgüzar səfərdə. On a cruise, bu da adətən gəmi ilə gedilən səfərlərə deyirlər. Bu da səfərdə deməkdir. On a trip, səyahətdə. On a tour, turda. On an excursion, ekskursiyada deməkdir. Gördüyünüz bu ifadələr dəyərli dostlar onunla işlənir. Digər işlənmə məqamlarına da baxaq dəyərli dostlar. On the radio, radioda. On the phone ya da on the telephone, telefonda deməkdir. On time, vaxtında. On fire, alovların içərisində. On the outskirt, kənarında, qırağında deməkdir. On the stage, səhnədə. On a diet, dietada, pəhrizdə. On a strike, tətildə. Bu işçilərə məsələn etdiyi tətildən söhbət gedir dəyərli dostlar. İşləməkdən imtina etdikləri tətil. On the whole, ümumilikdə, bütövlükdə deməkdir dəyərli dostlar. At sözünü dəyərli dostlar dilimizə adətən dadə kimi tərcümə olunur, lakin eyni zamanda arxasında mənasını da verir. İndi isə onlara nümunələrdə fikir verək. At home, evdə. At work, işdə. At school, məktəbdə. At university, universitetdə. At college, kollecdə. Dəyərli dostlar, bu rəngdə verdiyimiz sözlər əgər ümumi mənada işlənirsə, söz önü ilə sözün arasında article işlənmir. At the bus stop, avtobus dayanacağında. At the theater, teatrda. At the cinema, sinemada. At the petrol station, yanacaq doldurma məntəqəsində. At the door, qapının arxasında. At the window, pəncərənin arxasında. At the desk, iş masasının arxasında. At the table, masa arxasında və ya süfrə arxasında deməkdir. Burada rəngdə verdiyimiz sözlərdə dəyərli dostlar arxasında kimi tərcümə olunur. At the reception, qeydiyyatda və ya receptionda.
At the traffic lights, işıqforda. At the roundabout, dairədə. At the corner of the street veya on the corner of the street, hər ikisi doğrudur. Yəni həm atla, həm də onunla işlənir. Küçənin tinində deməkdir. Burada in işlətmirik dəyərli dostlar. At the end of the street, küçənin sonunda. At the airport, aeroportda. At the station, stansiyada. At the hairdressers, bərbərxanada. At the doctors, həkim otağında. At the Tom's ya da at my uncle's, Tom gildə, dayım gildə. Yəni bu ifadələr dəyərli dostlar gördüyünüz kimi apostrof s ilə bitir. Yəni bunları həm də shop, office və house sözlərini də əlavə edərək işlədə bilərik. Lakin adətən bunlar ixtisar olunur. Yəni at the hairdresser's shop, at the doctor's office ya da at Tom's house ya da at my uncle's house şəklində də işlədə bilərik. At a party, partidə. At a meeting ya da at a conference, konfransda ya da iclasda. At a football match, futbol maçında. At a concert, konsertdə. At the top, yuxarısında. Məsələn, at the top of the page, səhifənin yuxarısında. At the bottom of the page, səhifənin aşağısında. At the back of the cinema, sinemada arxada. At the front of the cinema, sinemada öndə. Burada sinemanın yerinə istədiyiniz binanı yaza bilərsiniz dostlar. At the back of a building, a group of people, a house və s. Bu da binanın arxasında ya da bir qrup insanın arxasında və ya bir evin arxasında. At the front of a building, a group of people or a house. Bu da yenə binanın önündə və ya bir qrup insanın önündə və ya evin önündə və s. At the age of, yəni yaşında. At the speed of, sürətdə, sürətində. At the temperature of, hərarətində və ya temperaturasında. At 100 degrees, məsələn 100 dərəcədə. At 120 kilometers an hour, saatdə 120 kilometr sürətlə. At $30,000, 30.000 dollara. İndi isə bir neçə qeydə fikir verək dostlar. At work, at home, at school, at university, in bed, in hospital, in prison. Bunlar əgər ümumi anlamda işlənirsə, söz önü ilə söz arasında article işlənmir dəyərli dostlar. On the door, at the door bir-birindən fərqlənir dəyərli dostlar. Əgər qapının üzərində söhbət gedirsə, on the door, qapının arxasından söhbət gedirsə, at the door deyirik. For example, there was a mark on the door. Qapının üzərində bir nişan vardı. There is someone at the door. Qapı arxasında kimsə var deməkdir dəyərli dostlar. On the table yenə də masanın üzərində deməkdir. Məsələn, there's a book on the table. Masanın üzərində bir kitab var. At the table, məsələn, we sat at the table. Masa arxasında əyləşdik deməkdir dəyərli dostlar. In the corner of the room, otağın küncündə deməkdir. On və ya at the corner of the street, küçənin tinində deməkdir. On the river, çayın üzərində deməkdir. For example, London is on the river Thames. London Thames çayı üzərində yerləşir. In the river, çayın içində deməkdir. For example, I like swimming in the river. Mən çayda üzməyi xoşlayıram. Eyni zamanda on the sea, yəni də bu da dənizin kənarında, dənizin üzərində yerləşir deməkdir. Azerbaijan is situated on the Caspian Sea. Azərbaycan Xəzər dənizi sahilində yerləşir mənasını verir dəyərli dostlar. In the sea, bu isə dənizin içində mənasını verir. For example, we went to swim in the sea. Biz dənizdə üzməyə getdik. Bir də at sea var dəyərli dostlar. Bu isə uzun müddət əgər dənizdə qalmaqdan söhbət gedirsə, at sea deyirik. For example, they were at sea for a long time. Onlar uzun müddət idi ki, dənizdə idi. Bu, dənizdə işləyən adamlar üçün və yaxud da uzun səfərə çıxan adamlar üçün istifadə olunur dəyərli dostlar. Ümumiyyətlə söhbət gedirsə dəyərli dostlar, at the cinema deyirik. For example, at the cinema, turn left. Sinemadan sola dön deməkdir. Amma binanın içindən söhbət gedirsə dəyərli dostlar, in the cinema deyəcəyik dəyərli dostlar. For example, it was very cold in the cinema. Sinemanın içində çox soyuq idi. Arrive at work, at the hotel, at the airport və s. şəklində işlənə bilir dəyərli dostlar. Yəni arrive'dan sonra sözlə arrive'ın arasında sözünü işlənir dəyərli dostlar. Lakin arrive at home demirik, arrive home deyirik.
Eləcə də on my way to work, to school və s. məktəbə və yaxud da işə gedən yolumun üzərində. Amma on my way home şəklində işlənir. Burada way-dən sonra, yəni home-un önündə to işlənməyəcək dəyərli dostlar. On the bottle deyəndə butulkanın üzərindən söhbət gedir. Məsələn, there was a strange label on the bottle. Butulkanın üzərində qəribə bir marka var idi. In the bottle, butulkanın içindən söhbət gedir. There is little water in the bottle. Butulkada az su var. On a bus, on a train, on a ship, on a plane, on a bike, on a motorbike, and a horse. Bunlar dəyərli dostlar on sözünün işlənir. Lakin in a car, in a taxi və in my car bu şəkildə isə indən istifadə edirik. Bax belə dəyərli dostlar, videomuzun sonuna gəldik. Ümid edirəm videomuz sizin üçün faydalı oldu. Videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Bir sonraki videolarda görüşmək ümidilə sağ olun, salamat qalın. Have a nice day.